İlan zad olar, he? Demək o, bax, bura erməni kəndləridir. Kəndin adı nədir? Quşçu? Quş kəndi, hə. Biz elə yerdəyik ki, bax, buradan keçən bizim maşına var. Bura Ermənistan sərhəddidir. Ha, bu kəndin adı nədir? Kəndin adı nədir? Quşu kəndi. İcevan rayonundur, elə? Bax, bura erməni evləridir. O nədir o? Şeydir, göldür. Sən qalxma. Şeylə görərlər, heç sniperlə, qaqa, başını sal aşağı. Yenə vursalar, bizim əlimizi vuracaqlar. Bunların postu zadı görünmür. Posta sana da, o yukarıdaşı onların postudur. O tərəfi gördüm, bu tərəfdir. Buranın bəs sərhət kimi. Bu nə gölüdür? Göl, mən... çayın şeydir. Hansı çayın? Zoğat. Bəli, bura Ermənistandır gördüyünüz. Çox rahat, sakit yaşayırlar, alçaqlar. Amma hər bir səz ad görmürəm, Dayan, görmə, heç bir adam zad görmürəm, Xaraba qalıb deyəsən. Elə bizim evlər oxşuyur. Çayın o yüzü, yəni ki, erməni.